San Francisco Milli Gəmisliyi Müzeyinin Milli Parkında yerləşən bu kargo gəmisi Balkuta adlanır. ...130'dan çox yaşı olan gəmi 3 dorağazlı kvadrat ilkənli gəmidir. Hansı ki, vaxtilə Yeni Zelandiya, Avstraliya, Çilidən, Amerikaya və əksinə balıq, taxta, yun, düyü və s. daşınması üçün istifadə olunur. Sakit Atlantik Hind okyanlarında üzən bu gəmi bugün milli tarixi abidə olaraq qeydətə alınır. Buna səbəb isə San Francisco ərazisində qorunub saxlanan yeganə kvadrat şəkilli yelkənə sahib gəmidir. Bu günlərdə çoxlu ziyarətçilər və tədbirlərə ev sahibliyi edən gəminin kargo hissəsində ayrıcə sərgidə fəaliyyət göstərir. Cargo is King, yəni Cargo Kraldır adlı bu sərgidə vaxtilə gəmi ilə daşınan məhsulların maketləri quraşdırılıb. Beləcə buradan gəminin vaxtilə hansı məhsulları daşdığını yaxından görmək olur. Qeyd edək ki, bu sərgi 2009-cu ildə Milli İfadə Etmə Təşkilatı tərəfindən media müsabiqəsində birinci yerə layiq gördü. Buna səbəb isə sərginin olduqca interaktiv olmasıdır. Bütün eksponatlarda səs və işıq sistemləri quraşdırılıb. Həmçinin keçmiş kadrlardan ibarət video materiallar nümayiş edilir. Bu gəmi ilə əlaqədar digər maraqlı fakt isə odur ki, hələ 1950-ci illərdə Balkuta kargo gəmisi deyil, pirat gəmisi olaraq sərgilənib. Lakin daha sonra bir şirkətdən digərinə satıldıqdan və nəhayət tarixi abidə olaraq qeydiyyata alındıqdan sonra yenidən kargo gəmisi olaraq sərgilənməyə başlayıb. San Francisco şəhərindən Bayram İskəndərov, Amerikanın səsi üçün.